Birinci Qarabağ müharibəsi zamanı əsir götürülən Azərbaycan vətəndaşlarına qarşı amansız işgəncələr törədən, eyni zamanda onları qətl edən müharibə cinayətkarları, ermənilər Ludvik Mikrtçoviç və Xosrov Alyoşanın məhkəmə prosesi başa çatdı. Məhkəmə prosesi Yasamal rayon məhkəməsinin inzibati binasında keçirildi. Məhkəməyə sədrliyi isə hərbi məhkəmənin hakimi Elbəy Allahverdiyev sədrliyi etdi. Qeyd etmək istəyirəm ki, 10:30-dan etibarən başlayan məhkəmə prosesində ilk olaraq hakim qarşısına Ludvik Mikrtçoviç çıxdı və onun Birinci Qarabağ müharibəsi zamanı əsir götürülən azərbaycanlılara qarşı törətdiyi vəhşiliklər onun diqqətinə çatdırıldı. Daha sonra isə Xosrov Alyoşanın dövlət ittihamçısının qarşısına çıxarıldı və müharibə cinayətkarlarından sonra isə həmin dövrdə onların işgəncələrinə məruz qalan Azərbaycan vətəndaşlarının ifadələri alındı. Daha sonra isə məhkəmə başa çatdı. Qeyd etmək istəyirəm ki, növbəti məhkəmə isə iyunun 16-sında keçiriləcək. Bizdən hələlik bu qədər. Siz səhrə izləməyə davam edin.